الحمد لله رب العالمين، والعاقبة للمتقين، والندامة على الغافلين، ولا عدوان إلا على الظالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. Möhtərəm müsəlmanlar, bəzi qardaşlar sual verir ki, deyir, bu il Məhərrəm ayının 10-u 6-cı gün olacaqdır. Belə olduğu halda bizim 6-cı gün cümə günlə bərabər oruç tutmağımız düz olarmı, yoxsa orucu tutmadan tərk etməyimiz mi daha xeyirlidir? Möhtərəm müsəlmanlar, Şeyx İbn Üseymin rahiməhullah 6-cı gündə tutulan orucların bir neçə halları vardı demişdir. Bunları əvvəla özüm üçün və sonra siz müsəlman qardaşlarım üçün faydalı olsun deyə zikr etməyi yerinə düşür. Şeyx deyir ki, bil ki, həqiqətən 6-cı gün orucunun bir neçə haləti vardır. Birinci hal, fərz orucu olsun, Ramazanın ədası və qəzası kimi, kəffarə orucu kimi, təmettü həccini edib qurban kəsə bilməyənin orucu kimi və bu, bütün bu kimi orucları tutmaqda bir qəbahət yoxdur, əgər 6-cı gününə düşərsə. 6-cı günü xüsusiləşdirmədən o gündə tutulan orucun, yəni 6-cı gün tutulan orucun başqa günlərdə tutulan oruclardan fərqli olduğunu etiqad etmədikcə, bu orucları o günlərdə tutmaqda heç bir qəbahət yoxdur, deyir Rahiməhullah. İkinci halı, deyir şeyx, deyir 6-cı gündən əvvəl cümə günü oruc tutmuşsa, bunda da bir qəbahət yoxdur. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm möminlərin analarından birinə, dediyinə görə ki, hansı ki o anamız Peyğəmbər sallallahu aleyhi ve sellem zövcələrindən biri idi, cümə günü oruclu idi, Peyğəmbər sallallahu ondan soruşdu, dünən oruc tutmuşdun mu? Dedi ki, xeyr. Peyğəmbər sallallahu dedi ki, sabah oruc tutacaqsan mı? Dedi ki, yox. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, elə isə orucunu aç, ye. Peyğəmbər sallallahu aleyhi ve sellemin sözü ki, sabah oruç tutacaqsan mı? Yəni 6-cı gün. 6-cı gün orucunun cümə günü orucu ilə birgə tutulmasının icazəli olmasına dəlildir. 3-cü hal. Oruç tutulması sünnət olan günlərə təsadüf etdiyində, oruç tutulması sünnə olan, əfsəl olan günlərə təsadüf etdiyində 6-cı gün oruç tutmaq olar. Əyyəmul biyv kimi, yəni hər ayın 13-ü, 14-ü, 15-i kimi, Ərəfə günü orucu kimi, Aşura orucu kimi, Ramazanı bitirib ardınca Şəvvəl ayından 6 gün oruç tutan kimi, Zilhiccənin birinci 9 günü tutulan oruç kimi, bütün bu günlərdə oruç tutmaqda bir qəbahət yoxdur. Çünki o orucu bugün 6-cı gündür deyə tutmur. Əksinə o günlərdə oruç tutmaq sünnədir, əfsəldir deyə tutur. Dördüncü hal, bir gün oruç tutub bir gün iftar edən insana 6-cı günün təsadüf etməsi. Elə olduğu halda oruç tutmasında bir qəbahət yoxdur. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Ramazandan bir ya iki gün öncə oruç tutmağı qadağan etdikdə, bir nəfəri istisna etdi və dedi ki, o kəsdən başqa ki, çox oruc tutan insandan başqa, bu da onun mislindədir. Beşinci hala gəldikdə isə, 6-cı gün nafilə oruc tutmağı xüsusiləşdirir və təkcə 6-cı günü oruc tutur. Bu isə qadağan olunan hədisə daxil olur. Bu isə qadağan olunandır. Əgər 6-cı günü tək olaraq tutulan oruc haqdakı hədis səhihdirsə, şeyx bunu Məcmu Fətəvə və Rəsailində gətirir
Allah-u Teala'dan istəyirəm ki, Allah-u Teala bizləri eşli faydalananlardan etsin. Vallahu Teala e'lə ve e'ləm ve sallallahu alə nəbiyyinə ve selləm.